72 at Garden City, 70 reported by Dodge City and Liberal, 72 over by the good folks of Garden. Kanalıma xoş gəlmişsiniz. Gün qala gecəsinə gedirik artıq. Gözlərinin o həmin gün gəlib çatdı. Gördüyünüz kimi mən də artıq qala gecəsi hazırlığı görmüşəm. Yəni gördüyünüz videodan da bilinir. Hal-hazırda saat neçədir haqqında heç bir məlumatım yoxdur. 5-6 desən ola bilər. Nəysə, artıq hazıram mən. Qalıb bir dənə taksiyə minib o həmin ünvana getmək. Xüsusi tənətli İbad filminin qala gecəsinə gedirik. Xoş izləmələr. Sağ olun. Və artıq gördüyünüz kimi biz Nizami Kinoteatrın yaxınlığındayıq. Burada qırmızı xalça filan var. Özümü çox special sevirəm. Bu arada videomuzu like edin, komment atın, fikirlərinizi yazın, gözləyəcəm. Görürsünüz, amma birazdan bu zalda çoxlu adam olacaq və səsdən
video çəkmək olmayacaq. Gördüyümüz bu ekranda da film nümayiş etdiriləcək. Bu xüsusən Təyyibat filmi ilk nümayişi Naxçıvanda oldu və mən də dərslərdən dolayı Naxçıvana gedə bilmədim deyə atamdan. İndi Bakıda olan nümayişindəyik, Qala gecəsindəyik. Az öncə izlədiyimiz görüntülərdə də hər kəsdən və kinonun setindən olan və olmayan hər kəsdən film haqqında fikrini aldım və mənə çox müsbət fikirlər gəldi və fikirlərlə bərabər Məhəmməd də gəldi yanıma. Xoşbəxtəyim ki, video çəkməyə, daha doğrusu kameramı qoymaq yer tapdım. Saatı sizə demək istəyirəm ki, saat 7:30-dur. Şəxsiyyətlərlə yazdığım video çəkirəm, çəkirik. Eyni sözlər deyəcəm, bilirəm. Videonu like edin. Videom yaxşı gedir. Yəqin, yaxşı gedir video. İzləyənlər bilər. Geçmirsə də like edin. Ha, geçmirsə dislike edin. Eləməyin. Hə, eləməyin. Abunəlikdən çıxacaqlar. Nigarın videosuna da yuxadan gedin. Yəni. Bəli, mənim kanalıma abunə olun, çünki çox önəmlidir. Yəni. İbat Hüseynli sadəcə Azərbaycanımızın deyil, Türk dünyasının qəhrəman bir evladı. İbat kimi qəhrəmanların həyatlarının gərək film, gərək kitab yoluyla anlatılması, gələcək nəsillərin önünə bir rol model olaraq qoyulması bizim millətimizin milli refleksinin diri qalmasını sağlar. Bu açıdan çox önəmli. Türkiyədə bunun qalasını yapmış idik biz daha evvel. Bizzat ben tertip etmiştim. Bugün de burada qalası yapılıyor. İfade ettiğim gibi sözlerimin içerisinde böylesi milli kahramanlarımızın milletimizin önüne koyarak gelecek nesillere rol model olarak gösterilmesi, gelecekte de Allah göstermesin topraklarımız, ülkemiz zor duruma düştüğü zaman bu milli refleksler tekrar harekete geçmesi açısından gençlerimize örnek olacaktır. Təşəkkürümü bildirirəm. Çox sağ olun. Ben teşekkür ederim. Hamımız xoş gəlmisiniz və Natiq gözəl vurğuladı. Mən buradan Yalçın bəyə çox təşəkkürümü bildirirəm. Yalçın bəy, mən istəyərdim ki, buradakı tamaşaçılarımıza tanıdım. Türk dünyasının qəhrəmanı, Türkiyə prezidenti, bizim Rəcəb Tayyip Erdoğan cənablarının baş danışmanıdır Yalçın Topçu. Allah sizi var eləsin Yalçın bəy. Böyüklükdən əskik olmasın. Və burada bizim Azərbaycanda olan Türkiyənin səfiri tamamilə dəvət edirəm ki, gəliblər. Çox sağ olun, var olasınız. Hər birini salamlayıram. Çox danışmayacağım. Biz aksiyonlar adətən sözümüzü filmlərdə, səhnələrdə deyirik. Amma vicdan deyə bilərim ki, mən fəxr edirəm ki, belə bir vətənpərvər mövzusunda olan filmlərdə çalışmışam bir aksiyon kimi. Çünki mənim atam da Qarabağ adlıdır. Rəşad Nuri, buyurun. Axşamınız xeyir. Biz təbii ki, qürur duyuruq ki, bu günləri İvad'la yaxında film çəkmişik. İkinci filmimizi Ərziyə başa çatdırdıq. İnşallah filmə baxıb, vaxtınızı çoxalmaq istəyirəm, romans edirəm, Salakaya. Filmə baxıb, fikrinizi bildirəriz. Bir daha gələn qonaqlarınızı alqışlayırıq. Çox sağ olun. Filmimizin baş obrazı var. Buyurun film haqqında danışın.
Film haqqında onu deyə bilərəm ki, film növbəti filmlərimdən biridir. Yəni, birdə də mən oynayıram, artıq ikincidir. İnşallah ki, deyilənə görə üçə hazırlaşırıq. Və atam mənim orada böyük qardaşım oynayır, Rəşad. Rəşada da təşəkkürümü bildirirəm. Natiq Novruzov da. Düzdür, mən uşaqlarla sıx-sıx görüşə bilmirəm, çünki mənim özümün çəkilişlərinə əlaqədar. Hələlik 3-dən xəbərim yoxdur, istəyəm 3-ü də bir baxım, göz yetirim. İnşallah ki, nəyə 3 uğurlu olar, 2 də uğurlu oldu, amma mən 2-də çox zəif oynamışam. Yəni, filmdə öz oyunu bəyənmədim. Təşəkkürüm bilirəm, uğurlarınız bol olsun. Mən də bütün səhifəvi izləyənlərə deyirəm ki, səhifəni izləyin, maraqlı insanlar, maraqlı qanalı və maraqlı məkanlar. Çox sağ olun. Və artıq gördüyünüz kimi hər kəs getməyə doğru hazırlaşır. Və mən də son olaraq bir neçə nəfərdən müsahibə aldım demək olar. Yəni, başa düşürəm, hər kəs biraz yorğundur. Filmə baxdıq. Film də bu arada çox gözəl alınmışdı. Mən çox bəyəndim özəlliklə profesional effektlərdən istifadə olunmuşdu. Film setində iştirak edən hər kəsə uğurlar diləyirəm. Çox bəyəndim, sizə tövsiyə edirəm. Artıq bütün kinoteatrlardan izləyə biləcəksiniz bu filmi. Yəni, qısacası gedib izləməyi unutmayın. Bu qədər. Sağ olun. Bu videonu da izlədiyiniz üçün çox təşəkkürümü bildirirəm. Son olaraq videomuza like atmağı, komment atmağı unutmayın.